Hamıya salam, mən Fidan və siz yenə yeraltıya baxırsınız. Sağ tərəfdə kim sözümü təqdim elə? Kim? Yaz! Sol tərəfdə kim sözümü təqdim elə? Uyci əl! Tanımırsansa biz də səni tanımırız. Salam, mən Kinyas. 2002-ci ildə doğulmuşam, Papanyəndə böyümüşəm. Hip-hop və qrafiti ilə məşğulam. Bu artıq mənim üçün işdən çox bir həyat stilidir. Uşaqlıq dostlarımla bir yerdə qurduğumuz Mayor Tribal'ın üzvüyəm. Qrupda icraçı, prodüser, vizual işlər, musiqiçi kimi fəaliyyət göstərdim. Adım Aqildir, Masallı şəhərində anadan olmuşam. 23 yaşım var. Burada orta məktəbi bitirmişəm, burada replə tanış olmuşam, hər şey burada başlayıb. Normal məhəllədə əslində Papaninin ən sakit məhəllələrindən biridir. Düzdür, yenə var hər şey, amma normaldır. Burada 20 ilim keçibdir. Yəni, hər gün buradan çıxıb harasa gedirəm. Əgər yəni, bir uğur qazanıramsa bir yerdən, o uğura getdiyim yol, yəni bu yoldur da. Mən buradan keçib gedirəm bir şey ki. Uğur qazananda da gəlib yenə bura gəlirəm. Uşaqlıq olaraq dəcəl bir uşaq olmuşam, amma böyüdükdür, içimə qapanı falan, yəni utanqazlı. Daha sonra bu yenə dəyişdi, elə bil uşaqlıq devrinə geri qayıtdım. Heç nədən utanmamaya başladım yavaş-yavaş. Uşaqlığım bu məhlədə keçirdi. Yetərincə çılğın, dəcəl, biraz da agresiv uşaq olmuşam. Hələ də bu xarakter davam edir yəni. Evdə valideynlərimdən yəni dəstək deyildilər, amma köstək də deyildilər də. Yəni qarşıma almırdılar mənim, amma yenə də maraqlı deyildi, bəlkə də bilmirəm, ola bilərdi öylə. Ya da mən yenə deyirəm, göstərmirdim ki, mən bunu eləyirəm. Yəni. Birinci sinifdən elə qrafiti ilə maraqlanmışam. Rəplə də elə paralel gedirdi demək olar ki, amma tam dərk eləmirdim. Yəni, artıq hip-hop mədəniyyətini tam dərk eləyəndən sonra marağım olan incəsənətin həm də musiqinin bağdaş olduğu bir şeyi biləndən sonra artıq ona tam bağlandım. O gündən bu yanda hələ də hip-hopla məşğulub. Haradasa 6-cı sinifdə oxuyurdum. Buradan başladı. Yəni şeir yazmaq, daha sonra rap eləmək falan, raplə tanış olmaq. İlk dəfə dinlədiyim adam türk rapindən Ceza olub. Hansı ki, trekin də adı Fark Var olub. Daha sonra hostla tanış olmaq, Snaps, Madhouse, Uran, belə-belə raplə tanış olduqca da, qulaq asdıqca da yazmağa başlayırsan. Rapper musiqi səviyyəsində çata bilər təbii ki, hətta ondan daha böyük dərəcələrə çata bilər. Sadəcə söz sənəti bunun ilk pilləsidir, ilk mərhələsidir, ilk level-udur. Yəni, birinci kərə söz yaza bilərsən ki, sonra bir yerlərə çata bilərsən. Yəni, mənim üçün bu musiqiçilikdən də kənar tam başqa bir şeydir. Musiqidən də ötə bir şeydir. Gedə biləcəyim qədər ən yuxarı yetməkdir. Yəni, burada nə varsa götürməkdir, hamısını. Nə verirsinizsə, hamısını götürmək istəyirəm. Muzikdə məqsədim yeni bir tərz, yeni bir ideologiya yaratmaqdır. Qrup olaraq bunun üçün iş görürük bu dəqiqə. Bunun üçün çalışırıq, vuruşuruq. Yeni musiqi, yeni insanlar, yeni uşaqlar, təzə pakaliniya kimi. Niyas haqqında düşünürəm ki, yəni adam rap eləmək istəyir, amma eləyə bilmir. Qafiyə vura bilmir. Yəni 2020-də çıxan treklərinə qulaq asdım, o deyil. 2020-də çıxan trekləri eləmək istəyir. Yəni mənim 4 il, 5 il əvvəl eləmək elədiyimi indi eləmək istəyir o. Ona görə mən düşünürəm ki, zəif rəqibdir mənə görə. Amma yaxşı uşaqdır, çıxmağını istəməzdim, məcbur növbəti turda görə bilməyəcəyəm. Rəqibim
dis attı birdən-birə, heç gözləmədiyi bir şəkildə. Düzdür, xoşumuza gəlmədi. Amma yenə də yaxşı idi, pis deyildi. Amma cavab verməyəcəm. Çünki cavab verə biləcəyim bir dis deyil. O dərəcədə bir dis deyil. Aşağı səviyyədədir. Yəni cavab verə bilməyim üçün birinci gələk sözləri yaxşı eşitdim. Mix Mastering'in yanından da keçməyiblər, sağ olsunlar. Sözləri başa düşmədim deyə cavab da verməmişəm. Battle'da nəyim var onu deyəcəm də. Uğurları bol olsun, biraz da özü olsun. Hərarət qalxır, amma öncə münsiflərimizi tanıyaq. Synapse label'ının prodüseri Murat Şur. Caspian klanın üzvü Sirius. Pikmos Production'ın ses rejissörü Adil Necefov. Püşkətmamızın nəticəsinə görə ilk round Genius. Yo. Давай, başlayırıq. Salam əleyküm, mən Papaninlə Kinyas. İşim qələm toxmaq, sən elə otur şagird orada, 20 dənə bir yaz. Bugün kinin kefi çöktü, bugün bilin kinsaz və sən hələ də getmə əlləndə çoğra abilər və gang type-də şiir yaz. Saxta ciddərə bürünürsünüz bir kimin baxışın yanında yalvar yaxar reklam verib sonra cücü sayırlar. Hə, səni gördüm Playboy'nın sonuncu sayında. Reklam üçün yer tapmayan da bunlar bədənlərini yayımlar. Trekində nə məndə var, nə də qram svodka, başın mətanətin tipa şəkli olan karopka. Arada başı gedir elə bilir necə tıspağadır. Yolda reske çıxıb əl atır adama yumrula toqdan. Ay, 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 okey. Özü gücü ustadır başı çıxır ər zamoqdan. Qeng ıslayam deyir, deyir, divara deyir, çıxdım zakondan. Of, miksini kim eləyirsə, onu bil ki, bərbaddır. Başdan ayağa trekin və bütün svodqan, bilin, bərbad. Okey, istəyirəm hər şey qayda qanuna uyğun olsun və biz dostuq. Görüşmə mənim sağ əlinlə. Düzün denə, nə qələtlər çıxardıb dost səninlə. Vörs yazmaqdan başqa hər şey yaşayıb da əminəm. Səhnə deyəm, səriştəsiz, keyfiyyətsiz bir həriflə. Başın kəsib at qırağında bomba kimisən, belə aşıq estradasında arxa fonda kimisən. Ucuzan pəhlivansan, amma dincəlməmisən. Başqa kanala çıxıb muğam oxuyanlara yenilmisən. Mən basatam, sən də yaman incə bellisən ki, gedəkdə də Qorqutdan soruşum, onlar nədirsə razılaşmayacam. Amma sən də lap nəsə hiss edirəm, belə çox triplisən, egoistsən. Düzün də mənə, sən təzə gəlinsən, yoxsa amiləsən. Başıma gələn ən utanc verici hadisəsən, lap seismik ölçməyən bir silsiləsən. Bu battle o qədər rüsvaçılıq olacaq ki, ondan sonra gəl bütün sosial hesablarımı silsiləsən. Fəlakətsən. Amma maksimumun bozbaşdı, çox çaşdın, iti köpəyə yaxın sanıb yoldaşdın, dostlaşdın hər biri ilə əldə qalan sondaşdın, sən başın baş deyil oğraşdı. Çünki damlanın trekləri ilə böyüdün və yozlaşdın. Nə olar, bəst artıq başıma düşürüb banlaman, qutarmadan sözlərimi anlamalısan, qanmadan. Kəlimələrim kafi, lakin sənə qarşı duruşum bu tam əzizim. Sevişməyi bilirəm mən, savaşmaqdan anlamam. Utanma, çəkinmə, sən də qaynayıb qarış, kompleksi qəbul et və bununla barış. Reklam üçün tutun, nə olar bu qorxaq alqış. Reklam üçün tutun bu qorxaqa alqış. Sevişmək də bir mübarizədir və sən elə bakirsən, olmamısan bununla tanış. Aqil, bu battle öncə səni sevirdim və sənə qarşı kinim yoxdur əsla. Amma hər şey bitəcək və tək yol var, biz ayrılacaq. Nə olar, al bütün panclarımı və hamilə qal bununla.
Qələbim itidi sözlər hamısı məndə Tilovlu. Bir dad kimi kişilədin, qılınc verdin, kör oldun. İndi sən bizə düzün de, sən nəsən? Alı kişi, qırat, durat, yoxsa kör oğlu? Aqil bunlar fərziyədir, tək yer şey var. Getdiyin tək yer gəlin kimi evdir. Çünki çoxdan alıb səni beşi ikərtməsinə xalı oğlum. Sənə qarşı baxış açım təmiz fərqli müstəvi üzünü bu qədər söz dedim qaraldı amma küsmədi. Bacarıqsızdır, həm də höcətdir üstəlik. Ki deyilsən deyəndə açıb göstərir. O qədər axmaqdır ki, itlər belə bunu ciddiyə alıb hırlamır. Axmaqdır, gedir gicir kuruqlarda ıhtanır. Sonra yalvarır ki, nə olar deyandırın dünya, başıma fırlanır. Ağzını açıb danışanda külək yerlər əsir. Bu nə cür adamdır Allah, Allah əsir gəsin. Özündən böyük danışanda kəsir onun səsin. Buna şəxsiyyətsiz deyəndə çıxardar vəsiqəsin. Fəhətdim o. İndi dəyişmişsən, güyallamar Kendrick-sən. Amma tanımır ki, burada sənin məndən qeyri kimsə. Mən də məcburam, araşdırmışam, çünki rəqibimsən. Və tapmışam, sən 2014-də Facebook-dakı Prosta Cedric-sən. Millət iz qoyur gəzdiyi obalarına, sən qoyursan çıxdığın limanlarına. Batırsan tikanlarıma, özənirsən rapçilərin pikallarına. Nə qədər özənsən də bir anlamın var. Maksimum oxşuyursan məşdib adından balına. Libidon o qədər artıb ki, oddanıb yanıb, mənə sözlər demək istəmişdin önümdə dayanıb. Amma heç vaxt gözlərin gözlərimə baxmadım, atı. Agil, silahzını kənarında s***im qalıb. Okey. Getdi onda. Cismin bərbad MC, görkəmin sərə zil, hərifsən sənə zil, beyin qatındardır, kesi bilirsən sən zərif, incitmədən səni, gözlərində zəif görür deyəsən. Çünki görmürsən qaşındakı nəzəmmətin tərif edilməli, bəli ki, niyəsa sən qəti, rəqib deyil, ətin, babbalaca k***in və dağıtmağa yetərincə yetən cəsarətin var. Amma səni çox da ciddi almaq lazım deyil ki, sən biraz fərqli formasından böyükür kəramətin. Akşin Fatih, treklərindən ibarət bir EP yazsan sənə etsin ibadət bu millət. Quru bir anket və sonra beli və karsetlə gəzməyə məcbur qoyacaq, sonra Efra manşetlə. Yayımlanan pornoların deyil rəvayət. Sən hər gün altındaydın amma öcə etmədi bir müddət sonra kifayət. Sırıtma lan, get belə səndən yüksək hayhetləri. Beatin dəqiqəsi iləndir, sən ölü qalan p***vi yaz seri ilə yad et. Kişi sən prosta, aşıb daşır prostat və impotent dəm olubmuşam, studiyada deyirlər ki, pişir şeytana ət lan get. Fərq et bu didişdiyim tam rap, mən axtarmıram, axmaq. Azərəp onsuz da əvvəl axıra axtaracaq, ona görə itil qabağımdan. Qutardınız, round. İlk round, VGM! Hey, mən sənə öyüd vermək istəyirəm, amma qabağa aparmayacaq öyüd səni. Sən mənə deyirsən, damla mahnıları ilə böyümüşəm, mən uşaq olanda damla yoxdur, amma sən üzəyirə qulaq asanda aton tutub və döyüb səni. Hey. Bu oğlan dediyin ərkəl məni ardıcılıqla tutur. Sanki xroniki radar, həm bionikəm adam. Oynayıram nadal kimi vururam topa eynə sən uğurlar arzu edirəm inkişafına urologiyada. Tutduğun hər şey qızıl olsun, ağır olsun, yoxsa uzun olsun. Danışdığın hər şey nağıl onsuz bu oyunda, bu meydanı sən tərk edəcəksən əvvəl axır onsuz. Özümü də artıram yoxşa pedallarla, azına tanışam bu kütləyə yadam, amma elə sözlər işlədirsən elə bil ağzıvın içində noxu deyib qoxudan adamlar var. Səsimi eşidəndən bəri təşvişdəsən, haqqını açıqla. Elə pançlar attın, elə bil opşini bağlayıb bakını açıqla. Önümə Leon istəmişəm, gətiriblər Matilda, üzündə çat qoyacam, vursan da antiudar. Necə ehtimaldır, rast gəlirəm hər dəfə pisə. Sanırsan bombasın, zirvəsən, 9 mərtəbəli binanın 10-cu mərtəbəsisən, padvalsan. Batlın vay bölürünə bax, fidan ağzına advalsa. Endirim gəlik.
Endirim geleceğe yavaş yavaş maaşa bir yarım. Rapimle eylemeye gelmişim yarışa piyarı. Demeyi olar sevirem çoban salatın ama mecbur değildiniz göstermeye danışan hıyarı. Olmak istiyorsan easy e. Ama olabilmeyeceksen bizi bil. Çünkü görürsen önünde Ice Cube'u meydanı terk eylesen battle'ın çıkacak rezilliği. Sətirləri anlamasa səbəbkardır bu alətlər. Battle görməmişsən elə təzə sənin axcağısan ama tuvalətdə. Durmuşsan qucağımı almasam ağlayacaq uşaq kimi. Çəkirəm bu şəkili. Pançları elə atıram, tərlədirəm. Hamı deyilə bilir ki, duşa girib. Duşa girir bu şaquli. Bu uşaq bilir. Düzdür. Bu uşaq bilin. Önümə daha yaxşısı lazımdır. Məsələn, vuruşan biri. Birazdan kəsiləcək uyuşan dilin. Sən buradan qaçmaq istəyəcəksən. Şo, şəng kimi meydanı mərmələr təlk edəndə meydana bu şəng girir. Hey. Sen önümü almağım için besti bir səhv. Səhərdən basıp bağlayırsan Bakıya bugün küləy sən əstirirsən. Sizə bəs eləmir sözlə başı salmaq gerek qanun. Sizə bəs eləmir sözlə başı salmaq gerek qanun tökəm. Qarnın toxdu yemişsən yağlı kök elə bilirsən hər şey asan dəldə edilir deyə vururam naqlı möhkəm. Nəsə elə bil özünü kiməsə oxşadırsan dostlarım mən qatılmayacaqlar. Saçınızı rep eləmək istəyirsən, gitar çalırsan, bəs söz verirsən Berlinə gedib siyasətdə atılmayacağına. Siyasətdə atılmayacağına. Elə bilirlər bank yarırsan, başında kalkotka. Amma bilmirlər təzə durmuşsan kar şokdan. Kimirsən para şokdan, sənə görə olub hamı şokda. Onsuz da götürüb buranı yiyin, davayalı danışatdan. Bir pançıma yerdəsən, elə bətl eləyirəm, elə bil yazıram rap haqqında elmə əsər. Sən neynə, sən də uduzmusan, ona görə boş-boş danışıb kütləyə vermə xeylə əsəb. Küləydə olsan, olmalsan xeyrə əsən. Hey, küləydə olsan, olmalsan xeyrə əsən. Forever Wakanda. Bu o savaşdı ki mən deyirəm Forever Wakanda. Pançlar o qədər çoxdur ki elə bil evdən bura daşıyıram vagonla. Sən olmaq istəyirsən rapdə avtomat, uzaq başı olasın daşılla qondan. Belə atları faytona qoş və dəmin. Özünü aparırsan pişiklə oynayan gangster. Axtarışdasın ama verilişində xoş qədəmin. Göstərəm amiya bu adam meydana boşuna gəlib. Sən fikirləşirsən arxanla ama fikirləşir başına nə deyib. Sən gəvəliyirsən yalan danışmaq üçün bu oğlan danışır vajını dəqiq. Asan başa düşün deyə sözləri atıram qramla. Bu uşaq kim deyilə bil dublajını eləyib pranga. Bu üst kim deyilə bil xoş deyir, qara almağı tutub şilləliyirəm arxa yanaqların. Fırladırsızsa söhbətə əgər hərliyib, danışıb ölməkdən asan sanırsız mı əgər ölməyi? Məsləhət aydın olacaq bu səfər. Yaxşılıq edən kimi görünməyin. Yaxşılıq edin və görünməyin. Söhbət uzanır uzandıqca sənin bu boş boğazlığın. Aşma ettin, aşanların bağlamırıq boşuna ağzını. İndi nə qədər adamın narahat eləyir maaşın azlığı, ya da nə qədər adam razı salırlar başını azdırıb. Mən bilmirəm sən bu meydanda nə maraqlıdır. Mənim maraqlıdır sən nələrdən yazmışsan. Mənim maraqlıdır Müsifin qərarı maraqlıdır. Digər 14 nəfərdən qalacaq hansısaq. Zəllər yenidən atılır, plan qurulur asan, sənin göstərdiyin şərtlər mənim qorumurmasamı. Önümə çıxan rəqib davadan yorulu başar, mən sağılla oynayıram, kiçilir ölüm əmsalı. Çıxmamışam meydana ki, batılı duzam, gəlmişəm ki, yavaş-yavaş çevriləcəm ulduza, hədəfi yaxın göstərib bu oğlan vurur uzağı. Elə bir Pinokyosan, yalan deyirsən, burnun uzanır. Çəkilmişəm film kimi, qaçıram miriş, ya da Forest kimi, rapin dalıyca başqa bir iş istəmirəm. Nədir başlanğıc, yeraltı verilişi buradayım və demək istəmirəm fürsəti vermişi. Gəlmir daha səssin, sorağın kəsilib, sən təsvir edə bilmirsən Van Gogh kimi, amma yenə də qulağın kəsilir. Hamıya göstərəm, mənələr lazımdır, sənələr bəs eləyir, bundan iyi gəlir, başdan aşağı vaz eləyin, bunu başqasının əvəz eləyin. Şah. İkinci round, Kinyas. Okey, gəl Yılmaz Erdoğan şehri ilə başlayayım sənə. Hər şey edə bilərsiniz bir beyaz aqillə. Polaris örneğin, salfetka məsələn. Ya da anıltına qoya bilərsiniz bir masanın o bir sayığı sallanmasın deyə. Yəni bu qədər işə yaramazsın. Davay.
Bir daha ses, bir daha ses, bir daha ses. Okey, ötürdüğüm sözlerimde bir nömrəli kod. Hardan aldın özgüvənə? Məhlədəki top. Bu sənə yazdığım düz 31-ci not. Sinonimin soruşsalar... Just God! Bu qədər də olsan. Yerində olsaydı miraq olsun, başıma sıxardım. Tətiyi dartardım, ağzımdan atardım. Üzümə tüpürüb üstümə qusardım. Enli olan yer axtarıb boynumu soxardım. Sən şeyləri bir rap adı ilə soxuşdurursan, bizə gəlmə əsla bunlarla. Ancaq bunlarla məhlədəki abiləri loxlayarsan. Sən rapdən danışanda kopya, sən sadın necədir, deyən müntəzirə oxşuyursan. Sən tək canavarsan, şığıyıb üstüvə şiirlər. Başıva gəlməyəcək bugün burada gözəl şeylər. Səni məst eləyəcək yazanın yazdığı şeirlər nə qədər üzv versə rap səhifələrə o qədər çıxacaq bilə kim şeydilər. Okey, geçenlerde diz paylaştın, partlattın ama öz içinde partlattın. Fehmin yok, okey, no name deyip keçiştirirsen ama no name belə yok, sen no-san. Ona göre gel bu meydan sənə fehmin qatsın. Eney! Eney, eney, eney. Adminler ve denen bunu da master hafta paylaşsın. Utanmadım mənə diz paylaşanda bilin, sən də həmçinin. Disin xətrimə deyməyib, ay gülüm, prosto deyim. Paylaşmazdan öncə zəng eləyib məndən icazə aldı. Bunu da bilin, indən belə tualetə falan gedməyin. Ehtiyac olduğu halda ağrının üstünə eləyin. Yəni. Sonra məndən redis gözlədin, amma bilmədin ki, mənim adım Ağil deyil. Kinyas plagiat deyil. Major yalançı deyil ki, sözləşib diz paylaşsın. Biriviz airdropla Ağilə insanlığa da nə varsa onu paylaşsın. Ulan hansı başdı başın, ilişmisən şirinlərdə, qiyasdan da betərsən, gülürsən ölkələrdə, tanınmaq üçün dis atıyaman biçsən, belə də ki, şirinlər söhbətinə qalsa, mən böyük etimal qarqam eləm, sən də mənim şirinəmsən. Vəksən, pissən, mundarsan, udarsan üstümə tullansan, qumarda iki dənə tuskarsan, şəhərdə gəzəndə göy huligansan, rəzilsən, ərifsən, axmaqsan, gecə gündüz porno axtarsan, üzündə səndən daha çox olacaq, sən aftan da çox p***dansan. Bizi utandıran sənsən, bir də ki, talpansan, yeni sağında duyla soxduğun kantansa, oxşuyur nədənsə çox valsa. Bununla da bilin, çoxlu şan şöhrət varsa, amma feyksiz, bilinəcək bir dəfə dərindən yoxlansaz. Rüzgar oxşuyursan, sanki axtarıb tapıb, sevdiyim bir şəxsə meydanın qatıb. Çevirməyə istəyərdim, amma üzgünəm, matı. Allah sənə bu dünyada plagiat yaradıb. İyrətsiz, Allah qulağım qanı iyrəşdəndə sizi, gedin başqa yerə qusun feym olmaq həvəsi bizi. Çox ləngsiz, Allah, dövr edir təsir. Sən karatdan almışsan belə battle dərsi. Sən o qədər açsan ki, p***yəmsən. YouTube-da partlatmaq üçün 100 dəfə ad çəkənlər kimi təxbosa girmək üçün 95 dəfə rol demisən. Rol, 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 rol. 95 dəfə rol demək olmur, ona görə təxbosa qəbul edilməmişsən. Sən bədbəxsən, bağlıdır sənə bazar. Allah təbii ki, hamımızdan uzaq eləsin azar bezar. Prosta mənlə battle özün özvə qazdın məzar. Şirinsən, dəlisən, iflus dərdlisən. Allah, eto dəli yazar. Barmağıma diş atır Allah. Lənətimə sürüyün və qabağımdan keç, sənətimə zülüm ver, sonra denən keyf eləməliyəm. Bunu eləməliyəm, öldürəcəm səni piyasadan çək əlini keç. Elədiyin stilin yox, rəpin pərişan, bənzətmək istəmirsən, amma ritim keyşan. Vidin şeyinşa elədiyin deyil, deyilşa. Bugün burada mən ezələm bu da, eyşan. Tiş, tiş, Allah tayfanız keş, keçmiş keşik günləriniz bizə maraqsız kardeş. Peş, peş, Allah izimizə flaş tutub görəcəksən, geri dedin nə qədə ki leş. Ha, benim. Topaladım, topaladım. Yaxşıdır, yaxşıdır.
Gece-gece beynini s**an hayallardan üyan oyan yoksa senin pisli vəziyyətin. Yetersiz kəmiyyətin seni fərqli görkəm edir, fərqli canab yoksa saymıram seni qəti. Belə-belə bipolar oluram deyə-deyə inan ki büküb atmışam valideyn əziyyətin. Neçə-neçə səni dostların qoyursa inan ki oyanmağın zamanı gəlib. Çünki dis attığın gün bütün söylediğin storyları mən sildirdim. Mənə dinsiz imansız deyənlər hamısı hindədir. Hormonlarım artsın istəyirəm. Adəmin alması kimdədir? Mən uğur qazanacağım, sən ehtimal bir də mindədir. Sən uğur qazanacaqsan, sən ehtimal mində birdədir. Buyur. Yes. 50 il sonra nəvələrin dünyaya gəlsə, ən böyük planları 50 il əvvələ qayıdıb səni öldürmək olar. Gəl indi bundan 50 dəqiqə sonraya geçsək. Oradaysa sənin ən böyük planın 50 dəqiqəyə qayıdıb məni öldürmək olardı. Çünki yaşatdığım 50 dəqiqə stres, utanç, bütün həyatıma zərər deyir. Yəni, dözənməzdim, mən round deyirəm. İkinci round, we deal! Hey! Gör kimdən çıxmışam. Gör kimdən çıxmışam. Hayif eləyirəm sətrimi səylə. Deyirsən divarı sən divar kimi görüb üstü vüçsəm xətrinə dəyməz. Ey. Ney. Kinyas kinini öldürüb, amma görsənir kinli kimi. Deyirsən enli yer axtarıram boynumu salmağa, sənin boynun o qədər enlidir ki. Ey. Hey. Hey. Böy, getdi, getdi, lazımdır. Hey, böyümüşəm masallıda. Görməmişəm masanudar. Sən böyümüşsən bu şəhərdə, görmüşsən çoxdursa mənim üçün fərqi yoxdur. Sənə dəvət eləyirəm böyüdüyüm yerə. Əgər cəsarətin çoxdursa. Axtarıram bu dünyada yalnız huzur. Yarınız qoyun bu işdə yarınız quzu. Axanda görməyiblər qanı qırmızı, siz bu işdə bişməmişsiniz, siz bu işdə yandırmışsınız. Sadəcə göy gürültüsən, sonda yağışla gilənənib yağırsan. Bunun söküb verəcəm bir əlinə, ürəyini bir əlinə bağırsaq. Hekayəmlə sanki film çəkirəm ki, niyəz? Cəmaat filmə baxır, sən filmə baxırsan. Nə məsələdir? Sən nə, valla, nə məsələdir? Sən normal rap eləmək üçün nə bəs eləmir? Bəs elədin, bəs də eləmə. Görüm eləmək istəyirsən protest rap, amma onda çıxmağın protezdir. Görüm eləmək istəyirsən protest rap, amma səndə alınan protezdir. Bu punchları atıram, sonra qulaq asarsan birin hər 5 ayına. Battle irəli getməz bunun kimi perpeşqa ilə. Çünki mən şahmat oynamaq istəyirəm ki, niyəs damaya yaxın. Ümitsiz kimi görünürsən, hamımız dipdəyə, amma bəzilərimiz səmaya baxır. Ümitsiz kimi görünürsən, rəngin qaçıb olmuşsan qupquru. Ümidini itirmə, ən azından altındakı bezin obdurur. Ey, uşaqlar, kinyası batla çağırmırsan, özü yaxınlaşır. Çata bilmirsə topuğu atır daşı. Ged öz və sənət tapala böyüyürsən, ötür yaşın mən oynadıqca məntiqlə sənə ayrı oynayır başım. Hey, getdi. Sən böyükdür qəbahətin, mən böyükdür qabağa. Ona görə 2.50 tutmalısan, bu batıldan. Çünki bu batıldan sonra sənə batıl yoxdur, bacaranlar zəifləri dənizdən dibə atırlar. Bizə atılan böhtanlarda öyrənmiş özümüzü bəraət eləmək. Bu meydanda güclü olmağa çalışıram, mən nəhayət yenə mən. Yazdığın sətirlərdə qafiyə tapa bilmirik ki, niyaz. Sən Pirius deyilsən, qafiyələrə qənayət eləmə. Qarnı doymur sənə kimi görməmişin. Sən pançlarla qızdırıram, istəyirəm ölmüşüb. Çöldə TV-nin maşınlarından birinin bir təkəri yoxdur, bunu bilirəm, çünki əmin təkəri önümə düşüb. Hey, bu batıldı, bu batıldı, incim özün üçün bu günləri xatırladıb, gül. Elə deyin, rep sanki bağdı və içində batır bağın, gül. Hey, qulağındakı mikrofon istədiyin boydadır, amma o deyil, oturmaq üçün. Biz eşitdiyimizə görə və sən bəlkə də bilirsən, sən ağzınla hər söhbəti bəlkə də bilirsən, sən ağzınla hər söhbəti böyüdə bilirsən, öyüd verəcəm əgər bu öyüdə girirsə, eşitdiyimizə görə ağzınla söhbətləri qurtara bilirsən, o boyda ağzı məncə bir dəfə də özün üçün qurcala girirsə.
O kadar uğursuzsan ki mindiğin avtobus növbəti dayanacağı gecikir. O kadar uğursuzsan ki sən minən taksiyə daha minmir heç kim. O kadar uğursuzsan ki getdiyin partilərdə vay bölür, baxdığın seriallara sən baxandan sonra çəkilmir day bölüm. Hey, adı Kinyaz. Kininə yaz saxlayır ama kinli görünür. Sən aradan qaçma ehtimalını bilirdi. Ama düzü araya qaçma ehtimalını indi görürük. Sən tanınmış maşın markası deyilsin ama Mercedes deyəndə ağla sən gəlirsən. Sən mənim birinci turdakı əngəlimsən. Yox, ama necəsə yeraltı sən zəng edib səhv. Əlavə danışmırıq, göstərik nədirsa. Biz əvvəlcədən görmüşük filmdə nədirsa. Görürsən necə planlayıb Tesla və hazırsan uğurlamağa Edison. Sözlər ətəyimdən tökülür, sözlərlə daşırıq. Biri yazır sadə, biri yazır aşırı. İstəyirəm qızılları namsın. İşarətimlə fırladır Monika Kinyasın başını. Biz nəfsimizi aşağı tutmağa çalışırıq, sizdə tamah ultrada. Bugün sən incidəcəm oxuyub Kama Sutradan. Danış mənə grafitidən, ama danışma rapdəki kulturadan. Sən bugün nə danışmağı mən seçəcəm, verəcəm ultimatum. Nə göstərirsən göstər, göz önündədir verslər. Düşürdürük gözdən, öyrədirik hörmət eləməyi özünə. Dözə. Sən özünü güclü göstərməyə çalışırsan, bilərik, eləyərsən. Ekspertin köynəyini geyinib, ekspertə girənli eləyərsən. Ağlıvı başvayı, Kinyaz, başvı isə götür, get. Deyirlər, Kinyaz dəlidir, deyirəm, yiyir. Kinyaz satdıq pəncərəyi, carə qapı, gözü feyk taksi axtarır, evə pulsuz getməyə çarə tapır. Bacarırsan başdan yaratmağı, bacarırsan yarığa baxsal. Bugün səhərlə minirəm, sabah mənim üçün darıxacaqsan. Minəcəksən metroya, tapacaqsan mən önümdə diz çökəcəksən. Mən sizə deyəcəm, Kinyaz, bağışda da heteroyam. Telefonlarda adı var. Kinyaz 2 manatlı kontura. Kinyaz 10 manat. Kinyaz pulun ucunu göstər, özü d***lar. Uşağın seti tip, iti banten. Əl oyunlarında sürətli olmağa çalışır ama bilmir ki, elədiyi idman deyil. Biz yaxşıya yaxşı, düzə düz, biləni bilənləri, biz girənməri, sizin o girdiyiniz yerə, bildiyimiz yerə önümüzdə. İtəliyir arxaya birən məni, biz dünyanın ən bomba adamları, siz dünyanın ən bomba girənləri. VGL startdadır. Onsuz da girənlər test partdadır. Udusan da olardı ama koyduğun yere test kartları. Birleşir beynime bir çox düşüncələr. Dəli oluram hər dəfə bura düşüncə mən, eşitməni, demə bir şey. Biz onların indi eləməyə çalışdığın çoxdan eləmişi. Qafiyə qarşı quru qanıma, yol yarıya getirib qolu qanıyan. Bunun yanına oturmayın, bu hol yandı. İstəyirəm amsın, olmayacaq yar yar ya. Yarı yarı yarı, taxta qoymuşam, barıtı götürüb mən. Ölməsin bu dəfədə doğulduğu vaxta görə uşaq. Yaxında gölümü şad eləyib, axırda bölümü şarla. Baxırda ölüm aşağıdan, paxıllar ölmür, başı ağrayır. Qaralır günü gündən sözlərlə, buna vaxt olaraq. Gəlmişəm bura, gəlmişəm pançlarımla bura yağdıraraq. Dünyadakı ən bomba MC-lər sən qədər yaxmır. Kinyaz, belə əli yaxmağın varsa neçə geçsən xına yaxdılara. Deyir, tutduğu məət elədim. Boş danışır, baxın, çatıbdır vətərə dil. Günahını almayaq, potensial var. Prosto bu potensial götürmür Ayzardan o tərəfi. Underground'dan mainstream'ə, trap bitin üstündə swag verse'lər. Bəsli bura niyə gəldiyini bilirik, mikrofonu çıxart, bizə twerk göstər. Bugün məhv olursan, çıxır baş... Bugün məhv olursan, çıxır başqa nüsxən. Savaşa girməyiblər. Bugün məhv olursan, çıxır başqa nüsxən. Savaşa girməyiblər, amma yenə alqan üstləri. Mənə arxandan daha böyük orqan göstər. Onlar Türkiyə gedirsən, Türkan özüsən. Şah. Üçüncü round bit üstə olacaq. Bit isə üç hissədən ibarət olacaq. Birini Kinyaz, birini VGL. Birini isə biz seçmişik. Üçüncü round Kinyaz! Pika biti ver! Düt! Hazırsınız olaysınız rəpə? Davay da, bilin.
Yav. Vecime de değil elediğin işlerin köpeği yemedim mi hep attım bifleri çöker. Kimi ağzında çıtan senin dişlerin söker. Ucu rakip olur bana yine dünün kibbebe. Dişinize bak dullananda hep gelen pola. Üzüğün asıntıla senin çiften cilde rola rola. Gede gede bu dünyadan koya koya. Soya soya aparırım sonra doya doya. Benim senin hayatındaki en büyük obrağı. Senden hiçbir dostuna ah dayak tek olmaz. Bu ayakta son gaz ah başından solmaz. Çiçeğler ekirem bugün senden adam olmaz. Sensen bre kanmaz bak tanrı benden bela mal. Açsan gözün doymaz bak medendeki kan. Kışkıran da zan ah. Senden benden başka bile hezi yaşadan olmaz. Ayıbıma gelir ahı ayıbıma gelir. Senle aynı yolda gitmeye ayıbıma gelir. Ayıbıma gelir ahı ayıbıma gelir. Senle aynı yolda gitmeye benim. Yo. Yeah. Tuvalete bas bunun sifonunu çek. Buna 20'li çiçek getirmek gerek. Yapış boğazına bunu çözemeyere. Üstelere yaşat ama incitmeyere. Dostların namısı benim leşimi gezirdi. Ne var indi deşiğin ezizdi. Beni canına neden o leş izinsizdir. Agil çok manyaktı hamının önünde durup kesipti. Hissetini unutmuram mezerenin. Siz hele uydurur bu deyip hele mezelenin. Joker bile tanımır herifin. Ne zahmetin esaretin bedelini demişi. Kalıp edaletin. Niskul seni VGL'in berbat. Kinyas bir de Major tanır her yat. Kara PR dedim ama PR tanırı. Ettim bugün biat. Hasta la vista la başkan. Ya da non-stop tepik ile başlar. Yuhumda çıkmışam arslan. Ama mene göre bu akil de çok sıkıcı da aslan. Egoları sökük. Bipolarsan ölü. Bipo arttan sönük. Kalmışsını çoktandı. Çatır keser mene senneti bir görüm. Senetini görüm. Ne ettin peri? Bu iş sence perli mi? Yakınlaştı bir tane emi. Dedi sen atla pözüne. Dedim baş üstte belli. Rezil sen yani. Sonucunu ver, üstüne gel. Ne gider gözleri görsele çek. Silahını dartı, balına çek. Altılı şatkan, banka debene çekmeli çek. Gözleri pey, salıncak üstünden. Eserin kalıbı üstünden. Tongal kimi geçiren bugün bunun yeni üstünden. Silip silip yeniden. Hayat geçmiş geriden. İlan çıkmış deriden. Sen kovulmuşsan gemiden. Melepaza girmiş bir de neperi. Her pozda o bunu öpmeli. Bu isen de bunu görmeli. Benzerliğini biri görmedi. Belli belli mellim ben yanınızda perli. Bu görkemim de pekli problemin ekli. Şuur altı altı tesir. Aklın problem ürettir. Zekan yoktu day teselli. Gram değilsen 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 teselli. Gram değilsen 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 teselli. Davay da. Üçüncü round VGL. Bir tane tezden verdi Allah baştan. Kaçırsan bugün ecelinden kaçan kimi önümden. Çok cahilsen bilmirsen ki kaçmak olmur ölümden. Seni bugün at yerine koymuşum deliğimle. Sındırmışım el kolunu danışma elin ile. Aldatmışık başını kampetle. Veririk uşağı konkrete. Gedir doldurur anketler desteği verir damar. Ketler ağzı açık dalı kilitlenip. Ağzı açık dalı kilitlenip düştüm zirvelerden aşağı. Kinyasın gözünden yaş akı. Dedim yakınlaşım ha, meslehetti gel ya. Özün nece sen ha, meslehet nece ya. Divarları renkli, birce beyni renklemedi. Sen ne engelledi, demem ben görmedin. Tek idim meydanda, yine de tek.
beklemedim. Üzün yapış yapış, üzüm ve töklenedi. Silir yer yerden adınızı silip de arşivini adı Liza An. Üzü bize bakır, oğlum üzüm üzün ağı. Düzü düze yakın tutun, danışmayın nağıl. Silir yer yerden adınızı silip de arşivini adı Liza An. Üzü bize bakır, oğlum üzüm üzün ağı. Düzü düze yakın tutun, danışmayın nağıl. Yaşasın. Kinyas, istəyirsən səni vəsveliyim? Haqqında danışaq nədir xəstəliyim? Arxanda çibanlar get-gedə böyür, bu sənə rahat eləmir, yəqin ləst eləyir. Gücüvün çatacağı qədərinə daşı, deyəsən ağırlıq edir bədəninə başın. Verirəm meydanda hər əli və qaşı, bu yotur deyilsən batılda yaşır. Divarları sayırsa başın bədənin, bu məni necə sərhədi aşı bədəlir. Açıq elədiyinsə xoşuma gəlir, çünki səhvin deməkdir qaşınır dəlin. Görürsən, bənziyirsən fosilə, qapını döyürsən asta-asta naz ilə. Papağını at, doldurum onu göz ilə. Yek mı? Sonra gedəcəksin Nazirəli. Bunun adamları deyəsən buna səs eləyin. İçimdə qırılıb qalıb buna nəs eləyin. Köhnə tas olubdur tez eləyən kinyas. Qışqırır töz eləyir, töz eləyir. Yığılır ətrafına tribal. Major, minor, diyes, bimol. Kinyasın yadında deyil adları itirib alın. Major, minor, diyes, bimol. Yığılır ətrafına tribal. Major, minor, diyes, bimol. Kinyasın yadında deyil adları itirib alın. Major, minor, diyes, bimol. Görəy də görəy, axırda var. Çıxmışam işimdən özümə vaxt ayıram. İndi seyfə pulları yox, diplomu qoymuşam bas bayrağı. Fuck off, açmışam beni 3 aydır hələ. Bağlamaq üçün get 3 ayrı yerə. Ərinirəm, təmbələm, okeyəm. Biri saldı məni bir xeyli geri. Gezici Avropanı, yaşayıb Amerikada. Çekici, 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 çekici. Çıxardıb karofkada. Tapacaq əllini, qoyacaq yoluna. İsteyimiz bellidir, sıfırlarla dolu kart. Yolumuzda tramplin, azamır sürətimiz. Koyma yolumuza tramplin, azamır sürətimiz. Yolumuza tramplin, koyma yolumuza tramplin. Yolumuza tramplin, koyma yolumuza tramplin. Şah ve mat, şah ve mat. And round, round, round. Okeydi. Sözü verən münsiflərə qərarı açıqlayaq. Sirius. Hər kəsə salam. Bugün burada olmaqla mən çox sevinirəm. Çünki rap var. Rap var, rap inkişaf eləyir. Çox sevindiricidir. Yenə də çətin vəziyyətdəyim. Çətin vəziyyətdəyim, amma sözümü deyəcəm. Şəxsən öz fikrimdə, yəni heç kim inciməsin. Mənim üçün bugünkü qalib Qiyas. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Qardaş uduzsa da, uduzub çox az. Bir balaca çatmadı, bir balaca. Dübədüb gedirdiniz. Şəxsən mənim fikrimdir. Bir balaca çatmadı. Sirius səsini Kinyasa verdi. Şub. Bu biraz çətindir qərar vermək. Çünki burada bərabərlik biraz bir-birinə yaxın idi. O, qardaşın dediyi kimi, cüzi fərq bir dənə onda ola bilər ki, mən bir ara fikirləşdim ki, bu qaqaş batılı edəcək vabşi. Çünki ikinci roundda bütün versin girişlərin bu qaqaş kömək elədi. Bunu deməliyəm uşaqlar, üzrü sayın. Gördüyümü deməliyəm, deməsəm. Anyway, yəni, mənə açıq çox da fərqi yoxdur prinsiplər. Mən deyəcəm bura bir dənə üçün, sən səvir rol. Sən bir dənə gözlüyün fikirləsin. Hə, 100%. Üçüncü bit üstündə olan məsələdə, açıqı mən bu qardaşı biraz üstün gördüm. Əslində, mən birinci raundun bitin
baş hoşmadım nə panc atdı, nə yalan deyim, durub bura deyim ki, baş hoşdum pancları, yox, heç nə eşidə bilmədim ya. Amma yenə də texnikanın olduğum biraz fərqindəyəm. Bir dənə tərəddüd elədim sırf birinci raundun belə deyim, müqayisəsində şey kim qalibdir. Çox cüzi fərq var, doğrudan da yəni heç kimin xətrinə dəymək istəmirəm. Sadəcə mən öz rap anlayışımı, öz rap, bir rap dinləyicisi olaraq imini battle-da ikinci raundu mən yenə deyirəm. Bir dənə ona görə bu qaqaşa səs verəcəm ki, bir dənə ona görə səs verəcəm ki, çünki ikinci raundu bu qaqaş özü desəydi, çünki bir dəfə də olmuşdu başqa battle-da, amma onda arxada duran qaqaş bir dəfə, iki dəfə kömək elədi. Biraz, o da düzgün deyil, amma bu ikinci raundda doğrudan da qaqaşın bu dəstəyi çox oldu. Ona görə mən battle rap-də belə şeyləri bəyənmirəm. Mən battle rap-də belə şeylər çatmır. Ona görə mən səsi bu qaqaşa verirəm. Amma cüzi fərqləndi, yenə də deyəm. Sorry. Nəticə var artıq, amma Adilin fikri əhəmiyyətlidir təbii. Murad, bir dənə şeyi nəzərə çatdırım. Eyni şey bu tərəfdə də baş verdi. Qardaşım telefon belənçinə tutmuşdu. Amma mənə görə ilk iki raund bərabər, sırf bitin üstündə qaqaş çox yaxşı idi. Yekun nəticəyə görə battle-ın qalibi Ginya! Biz isə sadəcə yer altından işığa doğru gedirik. Gecəniz xeyrə qalsın, millət!